Hansız keçinmək olmaz, gələk ev təmiz olaq. Çikli evdə necə sevgi romantik ola bilər? Yəqin ki, xanımlara bəylər də kömək etməlidir, yoxsa yox? Və xanımların işidir də sırf bu toz soranlamaq. Mən bunu elə belədən demədim ki, əlbəttə mən bizim kişilərin alicənablığını, onların jentlmen olmağını xüsusi vurgulamaq istəyirəm. Mütləq gərək biz xanımlara kömək edək. Nəyim ki, sevgi məhəbbətlə onları ilhamlandırmalıyıq. Həm də toz soranla, göçək toz soran alırıq, veririk onlara və birlikdə başlayırıq toz soran almalıyıq. Veririk onlara, yəni... Veririk onlara və tuturuq bir yerdə, bax, belə edirik. Birlikdə. Yəni siz eləyə bilməzsiniz də, yox. Biz də eləyə bilərik. Amma nə olar ki, siz də bizə kömək edəsiniz, biz də sizə kömək edəsiniz. Biz elə bir ömrümüz boyu sizə kömək edirik. Eləyin, bizə bu çox xoşdur. Nə qədər bacarsız kömək edin, biz də sizə kömək edəcəyik. Dostlar, güc birlikdədir prinsipi ilə Lalə ilə biz konsensus tapa bildik. Görəsən, toz soranla da biz bunu tapa biləcəyik, yoxsa yox, sürətdə. Toz soranların müxtəlif növləri var. Qablı, torbalı, su ilə işləyən, naqilsiz və digərləri. Qablı toz soranlar HEPA filtrlə olurlar, havaya toz az buraxırlar və daha çox digiyenik olurlar. Torbalı toz soranlar isə bir dəfəlik istifadə üçün nəzərə tutulan toz soranlar var və həmişəlik toz soranlar var, hansı ki, bir dəfəlik toz soranlarda hər dəfə torba dəyişməlidir. Su ilə işləyən toz soranlar var ki, onlar daha çox havaya tozu az buraxırlar. Bundan əlavə onlar döşəni silməklə əlavə həm də yuma funksiyası var. Robot toz soranlar isə daha müasirdir. Avtomatik təmizləmə funksiyasına malikdir və müxtəlif ölçülərdə olur. Toz soranlardan döşəmə və xalçalarla yanaşı, pərdə, avtomobil, yumuşaq mebel dəstlərinin təmizlənməsində də istifadə edilir. Bu məişət texnikasını alarkən bəzi məqamlara diqqət edilməlidir. Seçim edərkən əsasən toz soranların gücünə baxmaq lazımdır. Əsasən güclü toz soranlar düzdür, torbalı toz soranlar sayılır. Amma müştərilər əsasən rahatlığa görə qablı toz soranlara üstünlük verirlər. Toz soranların filtrları mütəmadi olaraq təmizlənməlidir. Bu avadanlığı fasilələrlə işlətmək daha məqsəd uyğundur. Gülnar Sacıyeva, Zaur Haşımov, Könül Məmmədova, Telisəhər.